Ağdam rayon məcburu köçkünü Qurbanov Ülfət Əlqismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalınan bina 11 mənzil 19-da. Mənim burdan müraciətim birinci Bərdənin icra başçısına Vidadi İsayevədir. Mən burdan müraciət edirəm Vidadi müəllimin müavini Vahid Qarayevə. Mən yalnız sizə bildirmək istəyirəm ki, Bərdə rayonunun xəstəxanasının baş həkimi Rəna xanım bir şəhid ailəsini, mən özüm də ikinci qrup əlilən. Deməli, mənim yoldaşım Qurbanova Günlarə bəylər qızı. Bax, deməli, cənab prezidentin göstərişi ilə, hörmətli Mehriban xanımın göstərişi ilə ikimiz də dövlət xəstəxanasında müalicə aldıq. Mən neçə ildir alıram, yoldaşım indi onkoloji xəstəliyi çıxıb, 3 aydır, deməli, əməliyyat olub. Dövlət hesabına, Semaşqada bir ay yatmışam, oradan getmişəm Milli Onkolojiyada da təminatsız yoldaşımı əməliyyat ediblər, sağ olsun oranında baş həkimi, direktoru. İndi burada məsələ mənim cənab batçı, bizim Bərdənin icra batçı, Vidadi İsayev cənabları. Mən sizdən, yəni müraciətim olur ki, Bərdənin baş həkimi Rəna xanım, mənim yoldaşım onkoloji xəstə ola ola, mənim 3 gündür sənət vermişəm ki, sistemə 30 durum bunu vurun. Yalandan alladılar ki, 5 aydır işləmir. Ya birinə deyirlər, bir həftədə işləmir, ya birinə deyirlər, 2 gündə işləmir. Rəna xanım öz başınalıq eləyir, orada cəmatı alladır. Cəmatı, deməli, burada Bərdə xəstəxanasında incidirlər. Mən özüm şəhid oğluyam, bax, bu şəkil, bu da şəhid oğluyam, bax, bu da şəhidi vəsiqəsi. Özüm də ikinci qrup əlləm. Cənab batçı, bax, mənim bu da 3 dənə evladım var, 3 dənə evladım var. Uşaqlar, üçümüzə gəlin bura. 3 dənə evladım var. Mənim 3 dənə evladım var. Az yaşlı evladlarım var. Baxa bilərsiniz. Burada bax. Mənim evladlarımdır. 3 dənə evladım var. Yoldaşım onkoloji xəstəliyi əməliyyat olubdur. İndi gəlsən də gəl bura. Gəl bura. Deməli, onkoloji xəstədir. Bax, 3 dənə evladdır. 3 dənə evladdır. Qoymaları da çəkeyim. Mən özüm də işləmirəm, xəstəyəm. Deməli, Rəna xanım, deməli, burada imkanı olmayanların sənətini vurmur, imkanı olanları vurur. Yalandan da hamını alladır ki, sistem işləmir. Birinə deyir 5 aydır, birinə deyir 3 aydır. Bax, bu da yoldaşımın sənətləri. Bütün sənətlərin hamısı əlimdədir. Onkoloji xəstədir. Bax, bu da burada yazır ki, bəd xəstəliyi. Baba, hamısı burada yazılıbdır. Bax, burada da baxa bilərsiniz. Bəd xəstəliyi. Baba, onkoloji xəstə. Rəna xanım, biz qaşqınların başına oyun açır, bizi narazı salır. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab batçı, mənə kömək eləyəsiniz. Mənim bu 2 dənə uşağım da balaca vaxtı, 5 il bundan qabaq, sizin göstərişinizlə müalicə olunub. Babu balaca, bir də deyə o qızım. Babu balaca, bir də deyə qızım. Sizin göstərişimdən müalicə olub 5 il bundan qabaq. Allah sizə canınızı sağ eləsin. Sizdən çox razıyıq. Biz Ağdam rayon məcburi köçkünləri qəsəbədə qalan məcburi köçkünlər sizdən razıdır. Mənim buradan müraciət edirəm cənab prezidentə. Cənab hörmətli prezident. Deməli, Rəna xanım şəhid ailələrini, əlilləri İncidir, buranı səyyən. Mən buradan müraciət edirəm gənə də bizim Səhiyyə Naziri cənab Oqtay Şiləliyev cənablarına. Rəna xanım neçə əldə Bərdədə işləyəndən hamını incidir. Ayın bunu eləyən kimi deyir, çəkiliş eləmə, lazım deyir, belə elə. Başlayır elə adamı yatızdırır, sonra da başlayır, öz bildiyindən məşğul olur. Mən də ona dünən də dedim ki, mən mediyaya çağıracam evimə, şikayət eləyəcəm, YouTube-a çıxacam. Deyirim, mana deyir, əlin hara qəlbidir, get qoy, kimə də şikayət edirsən elə, mən heç kimi də vecimə almıram. Mən sizdən xahiş edirəm, artıq dərəcədə mənə köməkini eləyin, mənim özüm gənə də deyirəm, İkinci qrup asma xəstəliyindən əziyyət çəkirəm. Mənim oradan kağızımı da gətirin, asma. O, sıxıqam, deyə orada vazın içindən. Hə, mən özüm ikinci qrup əlləm. Biz şəhid ailəsini bunlar incidir. Bax, indi biz dərdimizi bilmirik kimə deyək. Gənə də mən sizdən, cənab prezident, hörmətli Mehriban xanım, cənab batçı,
siz çox humanist adamlarsınız. Siz bizə həmişə nə şikayətim olub, baxmışsınız bir şəhid ailəsi kimi. İndi də gənə də sizdən xahiş edirəm. Özüm bana asma xəstəsiyəm. Ben bununla yaşayıram. Sıxıtma ilə yaşayıram. Məni Rəna get-gələ salıb. Deməli, imkanlı şəxslərin sənədlərini vurur. İmkanı olmayanların sənədlərini vurmur. Haqqın tələb edənlərin sənədlərini vurmur. Rəna xanım öz başını alıb gedir xəstəxanada. Sizdən xahiş edirəm. Artıq dərəcədə mənə köməklik eləyin. Mən Bərdə rayonunda belə məmurların öz başınalıqlarını mən çəkib cənab prezident sizə göstərəcəm. Mən də sizin mülki əskərinizəm. Haqsızlıqların hamısını bütün harda nə haqsızlıq olsa mən bunların hamısını sizə çəkib göstərəcəm. Cənab prezident, xahiş edirəm, mənə köməkliyi eləyin. Sizdən artıq dərəcədə xahişəm. 2005-dən məni Mehriban xanım, cənab prezident, siz məni malizə elətdirirsiniz dövlət xəstəxanalarında. 8 il yaxındır ki, Semaşqa xəstəxanasında malizə olunan yüksək dərəcədə mənə baxırlar. Mənim gənə də deyirəm, mənim problemim Bərdə rayonunun baş həkimindən mənim problemimdir. Mənə problem yaradır, mənim yoldaşım onkoloji xəstədir, bilmirəm nə qədər yaşayacaq, nə yaşayacaq, iş onun da özüm bilmirəm. İndi bu onkoloji xəstə nətər sağala bilər? Bunu sağalsın, versin, mənim onun pensiyasını da istəmirəm. Mən xahiş edirəm, mən buradan müraciət edirəm. Sosial müdafiə nazirinə mən buradan müraciət edirəm. Ki buradan bizim sənədlərimizi Bərdə rayon poliklinikasından bütün xəstələr məsəl sənəd vurdurur, yalandan alladırlar, qoymurlar cəmiyyət pensiyaya çıxar. Nədir ki, pul verənləri çıxardırlar, pul verməyənləri çıxartmırlar. Sizdən artıq dərəcədə xahiş edirəm. Cənab prezident, məcburam mən aclıq aksiyası keçirdirəm. Mən 3 dənə uşağımı saxlayıram. Mənim bu dəqiqə mənim xala dinliyim boşdur. Mən nağarmalıyam. Mən yoldaşımın dava dərmanını hardan almalıyam? Nəyinə almalıyam? Amparator malizə lazımdır buna. Bunu mən nə tər eləyim? Baxın gəlin mənim evimə. Gəlin görün mənim xala dinimdə nə isə var. Mən sizdən xahiş edirəm. Köməyini yersən, mənim yoldaşım pensiyaya çıxsın, onun məndən bəzi dava dərmanlarını ala bilim. Gücüm çatmır alma, özüm işləmirəm. Mən sosial yardım alıram, sosial pensiya alıram. Mən bununla nətər saxlaya bilərəm, onkoloji xəstəni. 3 dənə də uşaq, biri 7-də oxuyur, biri 6-də oxuyur, biri 2-ci sinifdə oxuyur. Mən bunları nətər saxlayayım? Bunların əyni var, başı var. Nətər eləyim? Mən bunlardan nə istəyirəm? Onkoloji xəstə, qanunlu xəstə olanım. Bütün sənədlərim mənim əlimdə. Bax, bütün sənədlər hamısı əlimdə. Onkoloji xəstədir. Bax, Semaşqanın epiqrizi. Hamısı əlimdədir. Rəna xanım öz başınalığı baş alıb gedir. Yalandan deyir, sistem işləmir. Hər yoxlasalar. Yoxlanır. Sistemə özləri buradan problem yaradır ki, baxın, sistem işləmir. Bax, gözümüzə çoxdur sistemi. Yalandan deyir. Allaha and olsun, yalandan deyir. Rəna xanım öz başınalığı eləyir. Heç kimi saymır. Cənab başçı, sizdən də xahiş edirəm. Artıq dərəcədə mən məcburam aclıq aksiyası keçirirəm. Mən bunu eləyəcəm. Rəna xanım, lazım olsa mən yenə deyirəm Türk səfirliyinə, bütün səfirliyinə gedəcəm. Məni məcbur eləmə ki, Azərbaycan vətəndaşlığından imtina eləyim. Əgər mən imtina eləsəm, cənab prezidentə cavab verə bilməyəsən, qaçasan o stoldan. Mən bunu sana deyirəm mən. Mən səndən əl çəkməyəcəm. Onkoloji xəstənin nəyə görə? Çıxartmırsınız pensiya? Onkoloji xəstəni. Mən nə deyirəm? Əzlərinin başına gəlsin bunların hamısı. Gəlsin əzlərinin başına. Mən səndən əl çəkməyəcəm. Mən yenə də deyirəm. Bütün hər yerə gedəcəm. Lazım olacaq. Bax, mən yenə deyirəm. Cənab prezident, əgər mən bu ölkədən mən intina eləsəm, bil ki, məni intina elətdirən Rəna xanımın öz başınalığını Rəna xanım da elətdirən. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Mən buradan yenə də deyirəm. Rəna xanım mənim başıma oynatır. Mənim yoldaşımı pensiya çıxartmağa deyir yalandan kompüter işləmir. Mən də artıq dərəcə xahiş edirəm. Cənab prezident, Bərdənin başçısından, icra başçısından, humanist adamdır, tanıyıram. Vahid Qarayevdən, birinci mavindən xahiş edirəm. Özü də məni yaxşı tanıyır. Özü bilir ki, mən vətənpərvərəm. Hamısı məni qəşəng tanıyır. Bütün orqanlarda məni araşdırsın. Görün, mən nətər oğlanam. Mən vətənə ötəri canımı verən bir insanam. Bax, yenə də deyirəm. Bir şəhid ailəsini, heç şəhid ailəsi deyiləm. Mülkü vətəndaşam. Nə görə baxmır? Nə görə? Bütün günü vətəndaşları incidirlər. Vətəndaşları hökumətdən deyisindirirlər. Belə baş həkimlərdir. Belə hökumət işçiləridir adamı digərdən salan Azərbaycandan. Cənab prezident, sizdən xahiş edirəm. Artıq dərəcədə mənə köməkliyi eləyin. Rəna xanımı
haqqında tədbir görürsün. Mən Oqtay Şirəliyev cənablarına, mən həmişə sizdən razı olmuşam. Həmişə mənim müalicəmlə, müayinəmlə tapşırıq vermisiniz. Cənab nazir, mən yenə də sizdən razıyam. Sizə təşəkkür edirəm. Cənab prezidentə, hörmətli Mehriban xana, Bərdəniz Rabatsına, mən bunların heç birinə problemim yoxdur. Bunlar həmişə mənə köməklik eləyir. Bir şəhid ailəsi, bir ikinci qrup əhli kimi. Mən özüm də asma xəstəsindən əziyyət çəkirəm. Bağırsaqdan 18-20 dənə xəstəliyim var. Müxtəlif 100 dənə epikrizim var. Sizdən xahiş edirəm, mənə köməkliyin eləyin. Artıq dərəcədə sizdən xahiş edirəm.